Əziz dostlar, hər vaxtınız xeyir olsun. Bu gün sizin üçün yeni bir video çəkirəm, xüsusilə tələbələr üçün. Bilirsiniz, uzun müddətli mə video çəkmirəm, çünki yay müddətində çoxlu-çoxlu layihələr götürmüşəm. Bu layihələrin içərisində dil kursları var, o layihələrin içərisində COVID-19 ilə əlaqəli olaraq tələbələrə yemək paylamaq var, kitab oxumaq var, ixtisasımı dəyişirəm, onunla bağlı işlər var. Çoxdanlı üçün işlər var və səhər və ilaxır və bu gün üçün də ümumiyyətlə çox az vaxtım olur. Digərlərini xoşbəxt görmək üçün öz vaxtımdan istifadə edirəm. Amma bu günlər vaxt tapdım və bu videonu çəkməyimin əsas səbəblərindən biri bir tələbəmin mənə sual verməsi oldu. O, deməli, Parisə gələcəkdi, təqaüd qazanıb, lakin Parisə gələndə onu heç kim qarşılamayacaqdı və qarşılamayacağı üçün də o suallar verir özünə ki, mən Parisdə necə baş çıxardacağam? Heç vaxt getməmişəm. Ə, metrolar necə işləyir, gedəcəyim şəhərə necə gedəcəm, nəsarəv ilə axır. İndi ə, bir neçə məqamı qeyd etmək istəyirəm və 2 dənə ə, maraqlı situasiya, fiktiv situasiyanı birlikdə analiz edəcəyik. O situasiyalardan biri bu olacaqdı ki, tutaq ki, biz ə, tutaq ki də, deməli Parisə gələcəyik, Parisdən ə, getməli olacağıq. Limoj şəhərinə belə götürə bilər. Hər hansı bir şəhər ola bilər. Limoj şəhərinə gedəcəyik. Deməli Parisdən e, Parisə gəlib, Parisdən Limoj şəhərinə gedəcəyik. İkinci vəziyyətdə də biz Parisdə yaşamalı oluruq tutaq ki, Parisdədir bizim təhsilimiz və Parisə gəlib yaşadığımız, yaşayacağımız yataxaniya getməli olacağıq. Bu iki vəziyyəti də birlikdə analiz eləyəcək və e, analiz eləyəndə nələrə diqqət etməli, onlara baxmalıyıq. Dostlar, yadınızda mən sizin üçün bir neçə əsas şeyləri yazdım bura. Yadınızda saxlayacağınız bir neçə məqam vardı. Azərbaycan Hava Yolları ilə gələndə adətən Parisdə 2D terminalına enirsiz. 2D terminalında sol tərəfə gedəndə qatar stansiyası, metro stansiyası vardır. Sağ tərəfə gedəndə isə Amex deyilən bir sosiety vardı. Həmin bu Amex-lə siz Təqəidinizin ilç ayının pulunu avtomatik olaraq oradan nağd olaraq ala bilərsiniz. Çünki axı sizin hələ kartınız yoxdur. Onun üçün də sentyabr ayının təqəidini oradan ala bilərsiniz. Sadəcə əvvəlcədən Campus France-ın əməkdaşları ilə danışın ki, bilin ki, bunu eləməlisiniz. Yəqin ki, siz kim deməyəcək onu, amma siz maraqlanırsınız ki, mən necə nağd ala bilərəm elə eləyə bilərsiniz. Deməli, bu əsas yadınızdan saxlayacağınız şeylərdir. 2D dispansiyasında enirsiniz, oradan elə bilərəm 11 nömrəli Yerdən baqajlarınızı alırsınız. 11-də, 1-də 9 vardı eləyirəm. 11-9 və 10. Orda yazılır da, onsuz da Azərbaycan yazılır. Baqajınızı götürürsüz, çıxırsınız. İlk olaraq sağ tərəfə gedirsiniz, bir 15-20 metr. Ordan təqayıqınızı alırsınız, sonra sol tərəfə gedib qatar stansiyasına çatırsınız. Qatar stansiyasına enməlisiniz. Yəni orda asansörlər vardı, orda lift vardı. Liftlə enirsiniz aşağı. Yəhərdəseləyirəm, 2 mərtəbə enməlisiniz. Orda yazılır onsuz da üzərində. Orda minirsiz, metro stansiyası, qatar stansiyası yazırsınız, vurursunuz, enirsiz. Endikdən sonra nə ilə məşsiz? Orda balaca e, avtomatik avomatlar var. Həmin avomatlarda gedirsiniz, özünüz üçün RER bileti alırsınız. Deməli, yadınızda saxlayacağınız əsas şeylərdən biri RER B-dir. RER B qatardı. Həmin bu qatar sizi Parisin mərkəzinə və yaxud da Parisin digər yerlərinə aparacaq olan qatardı. Həm on bu eqrəq beyin qiyməti 10 avrodur. 10 avro ödəyirsiz orda eqrəq bilet alırsınız və eyni zamanda da bir dənə metro bileti alırsınız və ya hətta iki dənə metro bileti alırsınız. Bunların deməli 10 avro plus 1 avro 40 qəpik dəki hər hansısa metro biletidir. Bunların iki dənəsini ala bilərsiz. İki dənəsini alsaz eləyəcəkdir 2 avro 80 qəpik. Hə, deməli onu aldıqdan sonra o şey həmin o avtomatdan onsuz da orada izah edir. Asandır, alnağ edir, çətin deyil. Gedib EOF B-ni tapbalırsınız. O da yazılıb də hər şey yazılır. Yazıldığı üçün də heç vaxt itməyiniz mümkün deyil. Və erreur b-yəminindildikdən sonra necə və hansı istiqamətdə gedəcəyinizi necə bilməlisiniz? İndi ona baxacağıq. Deməli, dostlar, telefonunuza endirəcəyiniz aplikasiyalı aplikasionlardan biri, maraqlı aplikasionlardan biri Bunu da bura yazaq. RATP. E Bu aplikasyonu endirməyinizi məsləhət görürəm telefonunuza. Sizə çox, çox, çox kömək edəcəkdir. RATP-ya e indi baxaq. RATP. E RATP-də e bütün Parisin nəqliyyat sistemi demək olar ki, ixtisasla, yəni ixtisaslaşmıb yox, ə, mərkəzləşibdir mərkəzləşibdir və beləliklə də asanlıqla tapa bilirsiz. Tutaq ki, dostlar, geldiniz, ayın 9-u geldiniz Parisə və burada Airport Charles de Gaulle-i seçəcəksiniz. Donc Aéroport Charles de Gaulle və de i i hissəsində də Montagnas Bienvenue yazırıq. Çünki deməli biz birinci vəziyyətimizdə Parisdən Limon şəhərinə gedəcəyimiz üçün qatar stansiyasına getməliyikdə. Deməli bizim qatar stansiyamız burada. Montparnasse bienvenue de. Montparnasse qarıdır. Montparnasse va vağzalıdır. Bunu yazdıq. Sahəyə baxırıq. Deməli saat tutaq ki 8-də gedəcək. Okay. C party vururuq və bizə nəticələr çıxardacaqdı indi. Maraqlı nəticələr çıxardacaqdı. Ən qısa <laughs> ventilyatoru vurmuşam arxadan. Bayraq düşdü. İndi baxacam ona sonra. Ən qısa müddət müddətlik budur. Deməli, avtobusa minirsiz, deməli, Əqrəb B ilə gedirsiz. Daha sonra avtobusdan minirsiz. Avtobusu məsləhət görmürəm, dostlar, çünki avtobus hal-hazırda sıxlıq olur. Metro daha məsləhətdir. Mən həmişə bunu edirəm. Deməli, Əqrəb B və 6 nömrəli metro. 6 nömrəli metro çox yaxşı metrodur. Bunu məsləhət görürəm. Bunun üzərinə vuraq görək bizə nə göstərir. yaxşı, bir, bir az aşağı enək. Deməli, burada bizə istiqaməti göstərir ilk olaraq. Deməli, Airport Charles de Gaulle 2 TGV-də euh Gif sur Ivette istiqamətində minəcəyik. RER B-yə minəcəyik. Orda gedəcəyi 16 dənə vağzalı keçəcəyi 48 dəqiqə. E, 16 vağzalı keçdikdən sonra donfer rochero deməli burada enəcəyik endikdən sonra bir müəyyən qədər gözləyəcəyik 6 nömrəli metro gələcəkdir 6 nömrəli metro gələndən sonra trocadéro istiqamətində 6 nömrəli metroya minəcəyik 3 stansiya çətdikdən sonra Montmartre bienvenüe-yə gəlib çatacağıq Montmartre bienvenüe-yə gəlib çatdıqdan sonra da e, bax burada yazmışam grand ligne Grande ligne ikinci mərtəbədədir. Grande ligne ikinci mərtəbədə olmalıdı. 2 yox 4-cü mərtəbədədir hətta. Pardon. 4-cü mərtəbəyə qalxırsınız Montparnasse vağzalında. Orda Grande ligne-də Limojo tapırsınız və gedirsiniz. Bu bizim birinci e, vəziyyətimizdir. İkinci vəziyyətdə də dostlar, tutaq ki, geldiniz Parisə, Parisdə e, hər hansı bir yataxxanada qalacaqsınız. Résidence Étudiante Paris. Hər hansı bir résidence étudianteyə baxaq və məsələn buna baxaq, görək bu nədir. Paris Descartes. Heç tanımıram amma adresinə götürürük, adresini yazırıq. Adresini yazdıqdan sonra yenə gəlirik saytımıza, itinerary hissəsinə baxırıq. Burada yenə Airport Charles de Gaulle yazırıq və burada həmin bu dediyimiz rezidansın adresini yazırıq. Tariximizə 9-u avqust yazırıq və səhər saat 8 eləyək. Yenə eyni axtarış edirik. Həm bu axtarışda yenədə görürsüz vaxt, deməli müxtəlif müxtəlif tipli şeylər verilibdi. Bax burada dostlar Ə, çoxlu nəqliyyat vasitəsi dəyişməyi mən tərəfdar deyiləm. Məsələn, burada 2 avtobus dəyişirsiniz, burada 3 avtobus dəyişirsiniz, burada bircədən avtobus dəyişirsiniz. Bu nisbətən məsləhətlidir. Buna baxaq görək bu nə göstərir. Yenə dostlar, Ehoaq B-yə minəcəksiniz. Ehoaq B bizim deməli açar sözümüzdür. Hara gedirsiniz gedin, Ehoaq B-yə minirsiz. Yenə istiqamətimiz Jif sur Ivette olacaqdı. Onsuz da böyük hərflərlə yazılıbdı, itirməyiniz mümkün deyil. Gələb düşürsüz La Courneuve Aubrévilliers. Burda düşdükdən sonra gözləyirsiniz. Gözlədikdən sonra 249 nömrəli avtobusa minirsiz və istiqamətimiz də Port de Lila istiqamətində gedirsiniz və düşəcəyiniz yerdə Hôpital La Roserie. Roserie pardon. Hôpital La Roserie stansiyasında düşürsüz və 536 metr yeriməli olursuz. Yerdikdən sonra da gəlib çatırsınız yataxananıza və yerləşirsiniz, daha sonra da gəzirsiz. <laughs> yerləşdikdən sonra. Demək belə dostlar, ə, əsas bu saytı mən sizə təqdim eləmək istədim. Və işlə, tutaq ki, Azərbaycan Hava Yolları ilə gəlmədiniz, başqa hava yolları ilə geldiniz. Terminal 1-də və yaxda Terminal 3-də düşdünüz. Əgər elə bir şey olsa, o avtobuslar gəlir. Həmin ağ avtobuslardan minib, onun üzərində böyük hərflərlə 2D falan yazılırdı. Minirsiz ona 2D-yə gəlib çatırsınız. Çünki bizim e, qatar stansiyamız və sairə və hamısı 2D e, terminalda yerləşir. Belə dostlar, e, başqa sualınız, başqa suallarınız və sairə olsayı, yəni çəkinmədən mənə deyə bilərsiniz. Mən sizə təqəld qazandığım üçün Təbriklərimi ünvanlayıram və təhsildə uğurlar arzu edirəm. Sağ olun, özünüzə yaxşı baxın.